Bir daha bildirirəm ki, baş verənlər mənim Facebook səhifəmdəki fəaliyyətimlə bağlıdır. Bilirsiniz ki, uzun müddətdir Azərbaycanda fəaliyyət göstərən yumurta mafiyası adlandırdığım bir qanunsuz dəstəklə bağlı mən daimi fikirlərimi Facebook səhifəsində bölüşdürürəm. Və bugünkü iş elə həmin o yumurta mafiyası ilə bağlıdır. Bilirsiniz ki, mən 5-6 ay bundan əvvəl Nərmanov rayon məhkəməsinə şərəf və ləyaqətimi təhqir etdiyinə görə Hafiz Hacıyevin cinayət məsuliyyətinə cəlb olunması ilə bağlı müraciət etmişdim. Ona görə ki, mənim onunla heç bir aidiyyətim olmadığı halda, heç bir münasibətim olmadığı halda o mütəmadi olaraq məni mətbuat, çoxsaylı mətbuat səhifələrində təhqir edir, bu azmış kimi son vaxtlarda rəhmətə getmiş valideynlərimi də buna qatdı. Mən ona görə müraciət elədim. Nərmanov məhkəməsi icraata götürdü, işi təyin etdi. İki məhkəmə prosesinə Hafiz Hacıyev gəlmədi. Üçüncü məhkəmə prosesində məhkəmə onun polis vasitəsilə məcburi gətirilməsi barədə qərar qəbul elədi. Və icra edilməsi üçün bir rəqəli polis idarəsinə göndərdi. Növbəti məhkəmə iclasına yenə gəlmədi. Bu dəfə artıq məhkəmə bu gün haqqımda cinayət işi qaldıran Nazim İmanova müraciət edib, qərarı ona göndərdi ki, qərarın icrasını nəzarət eləsin. Yenə gəlmədi. 7 məhkəmədən sonra məhkəmə yenə təxirə salındı. Hakim elan elədi ki, mənə əlavə bildirəcəklər. Az müddət sonra zəng edib bildirdilər ki, işi baxılması üçün Binəqədi rayonuna göndəriblər. Sentyabrın sonları Binəqədi rayon məhkəməsində işə baxılanda mənim nümayəndəm məhkəmə prosesinə getdi. İşə baxan hakim Rəşad Əliyev qanunsuz olaraq tələb etdi ki, hökmən mən məhkəmə prosesinə gəlim. Mənim iştirakım olmadan işə baxılmayacaq. Bəhanə verməmək üçün bu tələbin qanunsuz olmasına baxmayaraq getdim məhkəmə iclasına. Saat 9-da təyin olunan məhkəmə iclasının göstərilən məhkəmə zalının qapı bağlı olduğuna görə məhkəmənin girişinə gedib hakim Rəşad Əliyevə prosesə gəlməsini və qapını açdırmağı xahiş etdim. Bir müddət sonra gəldim, qapı açılmışdı, keçdim, oturdum. Az sonra İlkin adlı bir nəfər gəldi ki, mən məhkəmənin iclas katibiyəm, Rəşad Əliyevin. Siz bu işi, Hafiz Hacıyevin işi üzrə gəlibsiz, dedim, bəli. Məndən soruşdu ki, bu iş üzrə gələn başqa varmı? Mən ona qədər də zaldan maraqlanmışdım. Mənə dedilər, dedim, yoxdur, siz də maraqlanın. O da maraqlandı ki, heç kim yoxdur bu iş üzrə. Mənə dedi ki, gedirəm, hakimə deyirəm və indi məhkəmə zalına gəlirik. Az müddət sonra məhkəmə zalına başqa hakim daxil oldu, başqa bir prosesə baxmağa başladı. Bundan sonra Teymur adlı bir nəfər gəldi, təxminən yarım saat sonra mənə elan elədi ki, Aslan mənim, siz gözləməyin, artıq hakim qərarı elan eləyib. Və hansı qərarı? Dedi, sizin gəlmədiyinizə görə məhkəmə iddia ərizəsini qəbul etməkdə rədd eləyibdir. Və izah elədim, çaxı mən saat 9-dan buradayım, sizə qədər də bir nəfər gəldi, soruşdu. Ki, hakim, və dedi ki, hakim indi gələcəkdir. Dedi, Aslan müəllim, mən nə deyilib, mən onu sizə çatdırıram. Onda xahiş elədim ki, hakimə deyin, gəlsin, heç olmasa qərarı mənə elan eləsin, görüm, səbəb konkret nə göstəribdir. Çatdıraram deyib çıxdı, qapını da bağladı. Bir müddət gördüm, gələn yoxdur, qapını mən döydüm ki, gəlsinlər, mənə heç səs verən olmadı. Yenidən mən çıxdım məhkəmənin giriş qapısındakı mühafizəçiyə, dedim ki, deyin, gəlib heç olmasa məhkəmə qərarını mənim iştirakimlə elan eləsinlər. Gəldim, oturdum zalda, heç kim gəlmədi, çıxıb getdim. Həmin günü yenidən mən Binəqədi rayon məhkəməsinə yeni ərzi ilə müraciət elədim, ərzəni ora təqdim etdim. Həmin iclas ayın 9-u oktyabra təyin olundu. Mir Mehdi Zeynalov adlı hakim işə baxdı. Yenə Hafiz Hacıyev gəlmədiyinə görə işi təxirə saldı, mənim etiraz etməyimə baxmayaraq. Və dedi ki, ayın 17-si saat 11-də gələrsiniz. Mən çıxdım, getdim. Ondan sonra mən Binəqədi polisində olmuşam bir neçə dəfə. Mənə heç kim haqqımda cinayət işi qaldırılmasını deməyibdir. Bugün getdim və mənə təqdim olundu ki, 2 oktyabr 2017-ci ildə Binəqədi rayon prokuroru Nazim İmanov şəxsən özü cinayət məcəlləsinin 221-1 maddəsi ilə, yəni xuliqanlıq maddəsi ilə cinayət işi qaldırıbdır ki, güya mən hakimin müşavirə otağına keçməsi nəzərdə tutulan qapını dəfələrlə döymüşəm.
Və qapını elə döymüşəm ki, qapının ətrafında olan suvaq tökülübdür. Suvaq və boya yerə tökülübdür. Mən ifadəmi ətraflı verdim. İndi həmin ifadəmi, bir də məhkəmə qərarını Facebook səhifəmdə yerləşdirəcəm. Fikrim nədir? Hesab edirəm ki, bunu qərarı qəbul edən yenə Fikrət Məmmədovdur. Fikrət Məmmədov faktiki olaraq onun tabiçiliyində olan baş prokuror vəzifəsini əsla icra etməyən Zakir Qaralova tapşırıbdır ki, bu iş olsun. Zakir Qaralov da o göstərişi veribdir, Nazim İmanova ki, haqqında cinayət işi qaldırılsın. Həmin o Rəşad Əliyevin birinci dəfə məhkəməndən təyin baxmaması, qanunsuz olaraq məni tələb etməsi də yeganə bir məqsəd daşıyıbdır ki, Hafiz Hacıyev dəstəsinlə gəlsin oraya və bizim aramızda hansısa dava olsun və xuliqanlıq maddəsi ilə cinayət işi qaldırılsın. Sadəcə Hafiz Hacıyevin belə bunları sahib gəlməməsi nəticəsində istəkləri baş tutmuşdu. Ona görə başqa bir don geyindiriblər bu işə. Mən öz mübarizəmdən dönən deyiləm və dediklərimi eləyəcəm. Fikrət Məmmədova addım başı tabiçiliyində olan bütün strukturların cinayət törətdiyini daim ictimaiyyətə çatdıracağım.